Hər vaxtınız xeyir dəyərli dostlar. Salamlayırıq sizləri Xırdalan şəhərindən. Avpark yaşayış kompleksi yaxınlığında gördüyünüz kimi bu Avpark yaşayış kompleksi binalarıdır. Yaxınlığında kiçik bir 2 otaqlı həyət evimiz çıxıb satışa. Sizə təqdim edəcəyimiz ev bu evdir. Belə bir kiçik həyəti var. 2 otaqdan ibarətdir. Qazı suyu işığı daimidir. Kombi sistemi çekilip burada yığılıb. Böyle bir həyatı var. Değerli dostlar, evimizin giriş kapısıdır. Yerden kürsülüdür. Damı paket krişadır. Yani heç bir krişi adiyyatı olmayan bir krişadır. Daxil olarken böyle bir mətbəx yığılıb burada. Döşəməsi kerama granitdir. İsti döşəmədir. Giriş hissəsidir. Sanitar qovşaqdır. Çox gözəl bir ərazidə yerləşir. 7 nömrəli məktəbin tam yaxınlığında. Əsas yolla arası çox yaxındır. Belə bir kiçik həyəti var. Düz qapı qonaq otağı, soldakı qapı isə yataq otağıdır. 2 nömrədə nəzər yetirək yataq otağına. Belə bir yataq otağı var. Dəyərli izləyicilərimiz sizin də satışda. Evləriniz, mülkləriniz varsa bizə müraciət edə bilərsiniz. Kanalımıza abunə olmayan izləyicilərdən xahişimiz budur ki, kanalımıza abunə olub bizi izləsinlər. Bura isə qonaq otağı hissəsidir. Evimizin satış qiyməti 36 min manatdır. Sənədi qiymətləndirmə MMC-dir. Gördüyünüz gibi pəncərələrin qarşısı açıqdır. İşıqlandırma normaldır evdə. Belə bir qonaq otağı. Girişi də gördünüz. Normal ölçülədir. Diqqətinizə görə minnətdaram. Növbəti çəkilişdə görüşərik.